nedense kadın görüyorum. Zirettin Avrovision hakkında olan prognozunu da yalnız yağ kimi de söyledi. Birinci olacağını ben onu demiştim. Yağ kimi de kaydalar bozuldu. Valeri ile Zirettin yarışmadan yarımçıq imtina etdi. Mənim Zirettinə borcum yoxdur da uşaq. Zirettin mənə borcu var. Mənə saymayıb gəlməyiblər də. Onlar buna necə açıqlama gətirəcək? Valeri səni hər kəs eşidir. Sabah öyrəmişdə açıqlama verəcəyəm. Yağ kimi də dəhşət. Zirettin ağır yol qəzasına uğradı. Qəzanın görüntüləri və Zirettinin hamımızı şoka salacaq əhvalatı yalnız yağ kimi də. Başımın qanı yerindədir. Biz özü də gördük, onu xəbərlərdə də verdilər ki, dəhşətli bir qəza idi. Zirettinə öləcəksən deyən o mistik qüvvə nə idi? Deyilmiş ki, qurban kəsməsən öləcəksən. Moskvada plansız cərayən edən hadisələrin dəhşətli nəticəsini görmək istəyirsinizsə, yalnız yağ kimiyə baxın. Diqqətlə baxdığınız, gözdən qaçırmadığınız Platina serialının davamı ən baxımlı kanalda. Platina 2, daha maraqlı, daha baxımlı. Vilayət məhkəməsinin qərarı ilə siz günahsız hesab olmuşsunuz. Bu Grinevski qəribə adamdır. Bilirsən, mənim özünkülər və özgələr tanıma proqramı necə adlandırırdı? Sənin özünkülər və özgələr proqramı. Bu ki, qızıl quyusudur. Sən kimsən? Bazar ertəsi və çərşənbə axşamı saat 21:00-da. Bəli, reklamlar bitdi, bizim verilişimiz davam edir. Bugünkü mövzumuz uşaqların ədəbiyyata olan marağındandır və mən hal-hazırda verilişə qoşulan tamaşaçılarımıza bildirmək istəyirəm, qonaqlarımız kimlərdir. Göyərçin jurnalının baş redaktoru, professor filologiya elmləri doktoru Rafiq Yusifoğlu, Firudin bəy Köçərli adına Respublika Uşaq Kitabxanasının direktor müavini Zahirə xanım Dadaşova, yazıcı, şair, publisist Lətifə xanım Nuran, gənc yazar Sevinç Pərvanə və gözəl müğənnimiz Meydan Əsgəri. Bir daha hər birinizi salamlayıram. Və istəyirəm hal-hazırda sual verəm Sevinç xanıma. Sevinç xanım, məndə olan məlumata görə siz tezlikcə başlamışsınız uşaqlar üçün yazmağa. Niyə və eyni zamanda nə yazırsınız, hansı mövzularda yazmağa hazırlaşırsınız? Buyurun. Əvvəla, mən gənc anayam. Bir yazar olmaqdan əlavə, mənim özümün iki qızım var. Maşallah. Bir 5 yaşındadır, bir 2 yaşında. Mən öz uşaqlarım üçün yazıram. Yəni, özüm sırf uşaq ədəbiyyatında məşğul olan adam kimi qələmə vermək istəməzdim. Amma onların xatiri üçün, balacalarımın xatiri üçün uşaq kitabı çıxardıram. Bu yaxınlarda artıq Beşik nəşriyyatında o kitab işıq üçün görəsidir. İnşallah. Var mı məndən gözəl adlı kitabdır, şəkilli illüstrasiyalı. Mən nə danışmaq istəyirəm uşaq ədəbiyyatı mövzusunda? Tarkanın gözəl bir mahnısı var, çox sevirəm o mahnını. Onun sözləri belədir, akıl vermə, huzur ver. Belə bir misra var o mahnının sözlərinin içində. Yəni, hamı uşaqlara ağıl verir. Yəni, mən onu demək istəyirəm, uşaqların özləri nə istəyir, onu bilib o tərəfdən istiqamət versək daha yaxşı olar. Yəni, uşaqlara məcbur eləmək lazım deyil ki, sən mən istədiyim kimi olmalısan, mən istəyirəmsə kitab oxumalısan, bu kitab oxumalısan, məsələ bu kitab oxumalısan. Yəni, uşağın öz içindən gəlmək, uşaq özü seçim şansı vermək lazımdır uşağa. Mənim uşaqlarımız kanallara baxır, Türk kanallarına baxır əsasən. Çünki Azərbaycan kanallarında gedən uşaq verilişləri onların maraq dairəsində daxil deyil. Qətiyyən baxmırlar. Hətta mən məcbur eləyirəm ki, yəni, baxın, bizim dilimizi öyrənin. Baxıram ki, bunların dili hətta körlanır, Türkiyə türkcəsində danışmağa başlayıblar. Mən narahat olmağa başlamışam buna görə.
Və mən otururam bunlarla baxıram ki, görüm bunları nə maraqlandırır. Niyə cəlb eləyir bu türk kanallarda gedən uşaq verilişləri, uşaq cizgi filmləri. Bu cizgi filmlər heç türk cizgi filmləri də deyil. Kanadanın BBC-nin tərcümə olunmuş cizgi filmləridir. Və baxıram ki, bu cizgi filmlərində uşağın məişəti, uşaq məişətdə özünü necə aparır. Yəni onlar o qədər canlı göstərir. Hətta uşağın banyosu, yəni bəli, mən onlar kimi danışmağa başladım. Tualeti belə göstərilir o cizgi filmlərində və uşaq adicə tualet otağında özünü necə aparmalıdır. Yəni, yəni öyrədir. Öyrədir, təbii göstərir. Yəni və orada həmin cizgi filmlərində uşaq özünü görür. Hal mənim ona göstərdiyim uşağı yox. Özü görmək istədiyi, özünə bənzəyən uşağı görür. Bir də mən öz nağıllarımız barəsində danışım, bu mövzuya toxunum. Bizim mən nağıl kitabları aldım, uşaqlarıma oxudum. Baxdım ki, bu uşaqlar üçün maraqlı deyil bu nağıl kitabları. Məsələn, Göçək Fatma nağılını götürək. Nağıl nə məntiqsizdir. Yəni deməsiniz ki, tərtibatı da uşaqların, yəni yaşına uyğun deyil. Ondan irəli gəlir yoxsa mətnlərin özündə, mətnlər böyüklər üçün nəzərdə tutulub. O mətnlər uşaqlar üçün deyil. Mən bu fikirdəyəm. Çünki mətn var ki, məsələn, baxır hansı uşaq üçündür. Məsələn, bayaq biz Rafiq müəllimlə söz arası, reklam arası söhbət elədik. Rafiq müəllim də qeyd elədi. Mən də o fikirdəyəm ki, məsələn, Azərbaycan uşaq ədəbiyyatında dövrləşmə məsələsi yoxdur. Məsələn, biz bilməliyik ki, uşaq bağçaya qədər bağça yaşlı uşağın ədəbiyyatı hansıdır? Bağçaya qədər yaşlı uşağın ədəbiyyatı, yeniyetmə uşaqların ədəbiyyatı hansıdır? Biz məsələn gözün açan kimi uşağa deyirik, niyə biz buna Qarabağ mövzusunu öyrətmirik? Niyə biz buna Xocalı faciəsindən danışmırıq? Mən razı deyiləm. Şəxsən Xocalı faciəsindən kadrlar gedəndə mənim qızımın 5 yaşı var. Mən televizoru söndürürəm ya kanalı dəyişirəm. Çünki mən hələ tərəddüd edirəm. Mən istəmirəm qızım hələ bu 5 yaşında bütün bu qan səhnələrini, bütün bu soyqırım hadisələrini bilsin. Hələ tezdir. Və bizim nağıllarımız da bu vampirizmlə doludur. Biz uşaqlarımıza nağıllar danışırıq. Ögey ananın qəddarlığından. Bəli, canavarın məsələn canavarın keçinin ballarını tərcəyini yeməsindən, bəli. Niyə mən uşağıma bunu danışmalıyam? Amma Kayo adlı multifilm var Türk kanalında. Uşaq gecə qorxur, yatmağa tir-tir əsir, qışqırır, o bir otaqda yatırdı. Uşaq anasını səsləyir, ana gəlir. Uşağa deyir ki, ana uşaq anaya deyir ki, ana mən qorxuram, canavar var, tır-tır səsi gəlir. Ana deyir ki, canavar deyilən şey yoxdur, bu uydurmadır, xəyaldır, inanma. Amma biz uşağa deyirik ki, canavar var, o keçilərin balaların yeyir. Hətta səni də yeyər, Xuan gələr, sakit ola. Əşi, bizim uşaqlar da yatsınlar da, yatmırlar axı, yatmırlar. Eşki təmiz körpələr, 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 qəlbi təmiz körpələr. Körpələr, körpələr, eşki təmiz körpələr, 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 qəlbi təmiz körpələr. Mən sizdən hardasa razılaşıram. Təbii ki, uşaqları qorxutmaq, uşaqların psixologiyasına təsir edəcək hər hansı bir görüntüləri göstərmək olmaz. Bu, təbii ki, qarşısı alınmalıdır. Amma indi bizim uşaqların da psixologiyası, türk uşaqların psixologiyasından, rus uşaqların psixologiyasından çox-çox fərqlənir. Məsələn, mən olub da bir tədbirə getmişik, görmüşəm orada ruslar da var, türklər də var, azərbaycanlılar da var və səhnədir. O səhnədən Azərbaycan uşağı sona qədər düşmədi. Mən çıxdım 4-5 dəfə dedim ki, xahiş edirəm, yalvarıram sizə, uşağa nəzarət eləyin. Xeyri yoxdur, o uşaq yenə gəldi ora çıxdı, gördüm, axırda valideyn özü gətirib qoyur səhnəyə. Dur burada. Axır dedim ki, mən valideynləri uşaqlara tapşırıram, xahiş edirəm, uşaqlar valideynlərinə nəzarət edəsin. Yəni, bu da var. Yəni, bizim uşaqlarımızın psixologiyası da biraz başqa cürdür. Məsələn, hətta evdə görürsən ki, uşaqdır, deyirsən ki, deyir ki, ver yazım. Verirsən qələm və dəftər deyirsən yaz. Gələn görürsən, ancaq aboyları yazır. İndi onu valideyn öyrətmir ki, ona ki, get aboyları yaz. Amma rus uşaqları, məsələn, türk uşaqlarında görürsən ki, bu yoxdur. Niyə? Çünki uşaqlıqdan səbirli olmaq valideynlərdə, ruslardan mı deyim, türklərdən mi deyim, bəlkə o səbirdən irəli gəlir. Biz Azərbaycanlılarda biraz səbirsizlik var. Uşağı tez başından eləmək istəyirik. Əşi nə istəyirsə ver ona səsi, bircə səsini kəssin, söhbət elə, sonra nə oldu məsələ? Bəlkə bundan irəli gəlir. Bir dəqiqə istəyirəm, istəyirəm, Azər müəllim. Biz, yəni uşaqlar adətən, mən indi özdə evdə görürəm, balaca uşaqlar, məktəbə qədər uşaqlar, adətən cızma qaralara çox fikir verirlər.
Elə mən o mənə çox təəccüblü gəlir ki, məktəbə gedəndən sonra o cızma qarağını da eləmir. Yəni əsas elə bizimki bəlkə də məktəbə qədər olanlar da elə heç olmasa ruçka götürüb əlinə biraz cızma qara eləyirlər. Ancaq heç nə yazmasalar da heç olmasa ona həvəsləri olur. Məktəbə gedəndən sanki onların həvəsləri daha da azalır. Onu mən biraz özüm də təəccüblü hiss elə keçirirəm. Yəni məktəbə gedəndən sonra artıq həvəs azalır. Sonra azalır. Bəli, azalır. Yəni bu nədən irəli gəlir? Ya uşaq seriala baxmaq istəyir ya da ki, məsələn başqa bir mövzulara daha çox diqqət yetirir. Başqa eləncə axtarır. Futbola, internetə, belə-belə şeylərə, şoulara. Yəni düzdür. Mən indi müəllim Azər müəllim, maraqlı söhbət gedir. Bəli, artıq, buyurun. Artıq deyəsən, problem söhbətinə. Artıq problem uşaqdaymış. Bütün problemlər uşaqlardaymış. Uşaqlarla bağlıdır. Uzun müddət təcrübəsi olan bir adam kimi deyirəm ki, uşaqların, o deyilən sözlərin hamısında müəyyən həqiqətlər var. Mən hamısından razılaşmıram, təbii ki. Uşaqların zəhləsi gedən iki məxluq var ürəklərinin dərinliyində. Bir müəllimlərdir, bir də valideynlərdir. Niyə? Səbəb nədir? Müəyyən yaşa qədər, müəyyən yaşa qədər. Ona görə ki, uşağın azadlığını boğan bu məxluqlardır. Bayaq deyirdi qızımız ki, Sevinç xanım deyirdi ki, uşağa deyirik ki, mən ağıl öyrətmirəm. Mən bunu deyirəm, belə dur, belə otur, belə elə. Bu söhbət var. İndi söhbət nədən gedir? Uşaq çox qaynardı. Uşaq onun maraqsı ilə həddindən artıq güclüdür. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, ağıllı valideyn uşağın maraq selini lazımi istiqamətə yönətməyi bacarır. Lazımi istiqamətə yönətməyi bacarırsa, onda uşaq, onun tərbiyəsi yaxşı olur. Mən mən çox istəyirəm, bir formulu da yoxdur ki. Yox, təbii yoxdur. Valideynlərə deyəsən ki, bu formuldan istifadə edin, uşaq o istiqamətə yönələcək. Yəni, bunun üçün valideyndən nə tələb olunur daha çox? Valideyndən özü olmaq tələb olunur, birinci növbədə. Uşaq valideyni görür. 100 dənə demək ayrı şeydir. Görmək ayrı şeydir. O mühitdə böyüyür. Onun genetik yaddaşı da rol oynayır. Ailə mühiti də rol oynayır. Bu ailədə nəyə baxırlar? Bu ailədə nə oxuyurlar? Bu ailədə ümumiyyətlə kitab oxuyurlar mı? Bu ailədə ümumiyyətlə hansı musiqiyə baxırlar? Bayaq qızımız deyir ki, mənim də xoşuma gəlir, mənim də nəvəm baxır o Türk kanalına, cizgi filmlərinə. Söhbət ondan gedir ki, əgər ən çətin məsələlərdən biri bundan ibarət. Azərbaycan televiziya məkanı, Allaha şükür, çoxdur. İndi bir televiziyamız yoxdur. Mən özüm televiziya işçisi olmuşam, bilirəm nə qədər ağır şeydir uşaqlar üçün televiziya verilişi hazırlamaq. Amma bir şeyi unutmaq lazım deyil ki, biz uşaqlarımızı ancaq Türk kanalının ümiduna qoysaq, öz uşaqlarımızı itirəcəyik. Yəni, Azərbaycan vətəndaşı kimi o ayrı qafanın sahibi olacaq, o ayrı düşüncənin sahibi olacaq. Ayrı rəftarın. Ayrı rəftarın sahibi olacaq. Ona görə biz çalışmalıyıq ki, uşaqlarımızı özümüz kimi deyəndə ki, öz ruhumuzda tərbiyə eləyək. Bunun üçün televiziyanın böyük rolu var. Bəli, çox böyük rolu var. Mən elə belə yadıma düşdü deyirəm, o böyük İspan şairi var, 20-ci əsrin nəhəng dünya şairlərindən biridir. Federico Garcia Lorca. Ona bir sözü var. Deyirlər ki, bundan soruşurlar ki, nəyə görə sənin yazdığın şeirlər qısa, mənalı, aydındır? Deyir ona görə ki, mən şeir yazanda gözümün qabağında balaca bir qız uşağı canlanır. O özündən hündür gülü dərmək üçün can atır, ancaq əli çatmır. Uşaqlar özündən hündür gülü dərməyə can atırlar. Uşaqlar, onlara yazılan uşaq şeirlərini oxumaq istəmirlər. Uşaqlar daha böyük problemlərlə maraqlanmaq istəyirlər. Bir şey də deyim. Bəlkə, məsələn də, uşaqlara bu dediklərimiz hamısı da, yəni ki, düzgün oturuş, davranış, danışıq tərzi, rəftar tərzini bəlkə elə kitablardan öyrənmələri vacibdir. Yəni, Azərbaycanda bu şəkildə kitablar olmalıdır uşaqlar üçün, jurnallar olmalıdır ki, uşaqlar onu oxuduqda, hər hansı bir hadisələri oxuduqda, orada hansı yolu seçməyi, hansı rəftara üstünlük verməyi, biz ona görə bugün kitablardan, jurnallardan, qəzetlərdən danışırıq. Yəni, uşaqlar təkcə televiziya vasitəsilə istədiklərini götürməsinlər. Biz kitab vasitəsilə, jurnal vasitəsilə onlara istədiyimiz doğru olan hər hansı bir yolu, yəni, göstərək. Ona görə bu barədə danışmaq istəyirik. Tamam doğrudur. İndi kitabların tirajı çox azdır. İndi bütün kitabların, ümumiyyətlə. Bax, mən fikirləşirəm bir... Qiymətləri də maşallah. Yox, yəni, qiymət maşallah. 11 manat, 12 manat. Söhbət, Azər müəllim, söhbət nədən gedir? Uşaq kitabından gedirsə, mən bir, deyim ki, bir naşir kimi də demirəm, bir pedagog kimi də demirəm, bir baba kimi çıxıb, əgər uşaq kitab mağazalarına baxıramsa, mən özüm də uşaq kitabları yazan adamım. Rusların nə qədər kitabları var? Bəli. Hər sahədə nə qədər kitabları var? Onların nə qədər böyük marağı var? O kitabları oxuyurlar. Siz təsəvvür edin, orada qiymət rol oynamır. Amma bizdə təsəvvür edin ki,
necədir? İndi deyirlər bazar iqtisadiyyatı söhbəti də. Nə gedir söhbətidir? Elə məsələ var ki, satılır. Nə gedir, nə satılır söhbəti var. Elə məsələ var ki, orada o şəkildə davranmaq mümkündür. Nəyi daha çox alırlarsa, onu eləmək lazımdır. Amma elə məsələ var ki, tərbiyə məsələsi var ki, uşağı burada öz başına qoymaq olmaz. Olmaz, bəli. Qətiyyən olmaz. O, siz bayaq deyirdiniz qadağalar söhbəti. Mən bu yaxınlarda televiziyadan bir informasiya eşitdim. Tutaq ki, Amerika Birləşmiş Ştatlarında təzə olan bir qərardır. Qəti qadağan eləyiblər ki, uşaqlar 16 yaşına qədər uşaqların limonad içməsi, qazlı su içməsi, hətta təsəvvür eləyin, internetdən bayaq söhbət eləyirdik. İnternetdən 15 dəqiqədən artıq istifadə eləməsi və müstəqil şəkildə istifadə eləməsi. Valideynin nəzarəti altında istifadə eləməlidir. Bəli. Sizin də xəbəriniz var, mənim də xəbərim var. İnternetdə nələr var? Nələr yoxdur. Uşaq, nələr yoxdur. Bəli. Və uşaqları öz başına qoyanda, öz seçiminə qoyanda, təbii ki, bayaq deyirdim, o bəyənmədiyi iki məxluq var. Müəllimin yanına getmir, həyat uşağının yanına. Amma bir şey də var, uşağa nəyi daha çox qadağ edirsən, ona daha çox maraq göstərməyə bax. Bəlkə uşağa oturub başa salmaq, anlatmaq lazımdır ki, uşaq özü, psixoloji, ona lazım olmayanlardan çəkinsin, kənarlaşsın. Bu da bizdə biraz çətindir. Bizim uşaqlarımız qorxmasa xeyri yox. Çox çətin məsələdir. Həddindən artıq çətin məsələdir. Bir adamın işi deyil. Təbii ki. İki adamın, beş adamın işi deyil. Müəllimin işi deyil. Valideynin işi deyil. Uşaqları tərbiyə eləmək, mən bayaq dedim, 10-cu iqlim uşağı söhbəti var. Uşaqları tərbiyə eləmək, bütün hətta bizim şov proqramlarımızın da başında dayanan bir məsələ olmalıdır. Bəli. Biz nə isə reklam eləyə bilirik, biz uşaqlarımıza müəyyən vaxt ayırmalıyıq. Mən demirəm, elə belə bayaq o qız, Sevinç deyən kimi, Sevinç qızımız deyən kimi ki, bunu elə, bunu elə şəklində yox. Elə şəkildə qurulmalıdır ki, elə şəkildə qurulmalıdır ki, uşaq buna sahib çıxa bilsin. İndi bir də bir məsələ var, o, kitaplar deyirsiniz. Bəli. Kitaplar. Sovet dönəmində, sovetlər vaxtında gənclik nəşriyyatı var idi. İki ildən bir seçirdilər, hər adamı yox, hər uşaq yazıcısını yox. Onların əsərlərini çap edirdilər. Bunun yayılmasının dərdinə qalmırdı müəllif. Bunun satılmasının dərdinə qalmırdı müəllif. Seçirdilər, hər yazını çap eləmirdilər. Qonorarını da alırdı, dövlət də bundan məşğul olurdu. İndi, əgər müəllif, az çox nəşriyyatdan xəbəri olanlar var, uşaqlar üçün təbii ki, hamı deyir ki, yaxşı nəfis şəkildə çap olunmalıdır, yaxşı kağızda çap olunmalıdır. Dörd rəngdə çap olunan kitabın qiyməti ilə ağ-qara çap olunan kitabın qiyməti arasında yerinə göy qədər fərq var. Adi bir belə bir sadə qiymətə bir şey almaq istəməyən adam o kitabı ala bilməz. Bir də bizdə qəribə bir psixologiya var. Çox qəribə psixologiya var. Tutaq ki, SMS də göndərər, saqqız da alar. Nə bilim, özünə lazım olmayan nədirsə eləyə bilər. Tutaq ki, piston alar bir bayram gecəsində. Hamısını partladar. Amma özünə bir dənə kitab almaq bunun üçün problemdir. Söhbət, yenə deyirəm, bir adamdan getmir, beş Təbii adamdan ki. Getmir. Təbii. Söhbət kütlədən gedir. Ayrı-ayrı ailələr var ki, onlar uşaqlarını lazım qaydada tərbiyə eləyə bilirlər. Bir də bir məsələ var. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, uşağı gərək elə tərbiyə eləyəsən ki, cəmiyyətə çıxanda pis vəziyyətə düşməsin. Bəli, itirməsin özünü. Mənim dostlarımdan biri deyirdi, adını unutmuşam, Rusiyada bir alim olubdu, çox belə tanınan bir adamdı, adını unutmuşam. O məktəb açmayıbdı, özünün yanına tələbələri gəlirmiş. Tələbələri bu yeni ruhda tərbiyə edilmiş. Tələbələr buna inanırmışlar, fanatikcəsinə inanırmışlar. Bu tələbələr həyata çıxanda onlardan biri özünü asıb. Çünki bu cür tərbiyə ilə uyğun gəlməyib. Cəmiyyətdə yaşamaq çətin məsələdir. Söhbət ondan gedir ki, uşağı elə eləmək lazımdır ki, bayaq dedim, iki müəllim var da. Bəli, biri valideyindir, ailədir, bir də məktəbdir, bir də həyatdır. Bəli. Uşaq sonra da görür ki, valideyin də, müəllim də səhv deyir. Sadəcə həyat ayrı şey deyil. Uşağa hər zaman həm məktəbdə, həm ailədə doğru olan yolu istiqamətləndirmək lazımdır ki, doğru olan bir məqama onu daha çox yaxınlaşdırmaq lazımdır ki, uşaq gələcəkdə seçə bilsin nəyin doğru, nəyin düz, nəyin səhv olduğunu. Əgər uşaq bunu seçə bilirsə, bunu edə bilirsə, deməli o öz yolunu tapacaq həyatda. Təbii ki. Mən indi sizə belə bir sual verim, Lətifə xanım. Bax, bugün uşaqları hansınsa bir olur da, biz çox-çox olur uşaqlarla görüşürük. Sual verirsən, şeir bilirsən, 2-3 dənə şeir bilirlər. Alabula Bozkeçi, IPP Qanxoruz, dərsə gedən bir uşaq. Doğrudan da marağıdır. Mən bir çox vaxtlar soruşmuşam ki, başqa nə şeir bilirsən? Deyir, bilmirəm.
Və inandım ki, bu şeirlər də valideyn tərəfindən deyilə-deyilə öyrədilən şeirlərdir, xırda-xırda. Və bugün bizim elə kitablarımız yoxmu ki, orada uşaq şeirləri olsun, yeni şeirlər olsun ki, uşaqlar bu şeirləri oxusunlar, əzbərləsinlər. Və yaxud niyə belə olur? Uşaq ancaq bu şeirləri öyrənir və o ilə də kifayətlənir. Biz adətən uşaqları fikirləşirik ki, məktəbdə öyrədilən şeylər onlar yaddaşında qalır. Amma daha çox bağça tərbiyəsi alan uşaqlarda bu istedad daha yüksək olur. Şeir çox bilir. Bəli, daha çox onlar şeirləri bilir. Məsələn, özdə onlar elə şeirlərə daha çox üstünlük verir ki, onlara, necə deyim, belə canlı təsir bağışlasın. Məsələn, mənim qardaşımın balaca uşaqlar, uşaq vaxtı, balaca vaxtı, onlar bağçaya gedən vaxtı, onlar deyirdim ki, nə şeir bilirsən? Deyirdi ki, deyirdi, günəşə bax, günəşə, az qalır göydən düşə. Belə qəribə maraqlı, yəni onların maraq dairəsində olan, yəni uşaq bağçada olan uşaqların maraq dairəsində olan şeirləri onlar daha çox mənimsəyirlər. Nəinki başqa bir az ciddi şeirləri. Tədricən, illər ötdükcə onlar təbii ki, məktəbə getdikdən sonra da onlar şeirləri əzbərlər. Lakin onlar bağçada getdiyi, aldığı o tərbiyə dövründə onlar daha çox öyrəndikləri, mənimsədiyi şeirlər daha çox yaddaşlarında qalır. Nəinki məktəb vaxtlarında. O da ola bilər. Üzr istəyirəm bir. Buyurun. Adətən bizim Elşan illərində uşağa bir dənə sual verirlər, güya tamadalar da. Nə olmaq istəyirsən? Ona bilirlər ki, bir dənə polis olmaq istəyirəm. Ə qardaş, bu polis olmağa Azərbaycanımızın yəni müdafiə eləyən, onun əsasını qoyan polisimiz çoxdur, Allah kömək olsun. Adı, mən də bir şey istəyirəm, belə deyəm, nəyə görə? Uşağa desinlər... Bəli, sizcə nədən doğmaraq ki, uşaq deyir ki, polis olmaq polis olmaq istəyir? Polis olmaq öz yerində. Bu niyə görə belə uşaq elə bir dənə polis olmaq istəyir? Hədə, ay sol, nədən o maraq yaradır? Bu desin müəllim olmaq istəyirəm. Niyə görə biz... Niyə demir müəllim olmaq istəyirəm? Müəllimin adını ucaldırıq, müəllim kimi... Bilirsiniz niyə? Evdə deyirlər ki, polis çox pul qazanır, həkim çox pul qazanır. Ay, balam. Üzr istəyirəm, bir dənə deyim. Çıxırlar müğənnilərin, deyirsiniz, indi mən də müğənni kimi özüm bu işdə olduğuma görə yox. Yəni, müğənninin də bir təhsili dərəcəsi olmalıdır. Ona görə uşaqlar televizor açır. Müğənniyə sual verirlər, hansısa bir kanalda. Müğənniyə sual verirlər, filan şey nə olur? 4 dəfə 7 neçə eləyir. Müğənni bilmir, 18 yaşı var, 20 yaşı var, 30 yaşı var. Azərbaycanın xəritəsini göstər, xəbəri yoxdur. Uşaq baxır, bu müğənni pulu çox qazanır. Heç bir qram da ağlı yoxdur. Uşaq qalır belə ki, nəyə görə mən oxumalıyım? Elə deyil. Allah haqqı elədir. Yəni demək siz ki, beylərini reklam etmək lazım deyil. Bir də ki, bir dənə söz deyim, üzr istəyirəm, yəni nəyə görə deyirəm bunu. Uşaq nəticə çıxardır evdə, atadan, anadan. Ata içkili vəziyyətdə olur, gəlir evə. Uşaq öz-özündə tərbiyyələnir. Gedin çox evlərdə, bax bunu müşahidə edə bilərsiniz. Uşağın atası içirsə, onun özü içmir. İçmir, o tərbiyyələnib, həyatdan önce tərbiyyə götürüb o. İbrət alıb. İbrət götürüb ki, deməli, ata içməyi düzgün deyil, evdə deməli, düzgün bir şərait yaratmır atan, bu vəziyyətdə olmağı. Ona görə də o atadan elə bir uşaq həyatda ondan ibrət götürüb, bir tərbiyyə alır ki, sonra deyirlər ki, cəmiyyətdə belə söz verə, atıya bax, oğula bax, ondan olan oğula bax. Belə ona tərbiyyə götürür. Var, var, belə bir məqamda var ki, tərbiyyədən savayı hər bir insanın da özünə məxsus elə bir ki, bir tərbiyyəsi var içərisində. Və indi biz sizi iki reklamlara keçid alaq, ondan sonra biz mövzumuzu davam etdirəcəyik. Ən baxımlı kanalda reklamlar. ...21 kremləri. 21-ci his. Hər dəfə özümüz və yaxınlarımıza qayğı göstərəndə müxtəlif, gözəl, adi sözlərlə ifa olunmayan hisslər yaşayırsan. 21 kremləri, 21-ci hiss. Samsung-dan uduş kampaniyası. İstədiyin Samsung telefonu al və 555 uduş kampaniyasına sən də qoşul. Hər gün 500 manat qazanacaq 5 nəfərdən biri ol. Üstəlik, Azercell-dən simsim nömrə və 24 min kontur hədiyə sənin olsun. Arzularına Samsung-la çat. Softwave şampunları. Sağlam, parlaq və yumşaq saçlar. Hər birimizin ərzaq zəmbili zövqə, imkana və həyat tərzinə görə fərqlidir. Lakin hamımızı bir istək birləşdirir. Keyfiyyət istəyi.
Biz Avropa və Rus klassik resepləri ilə müasir avadanlıqlarda Rosko kalbasa məhsullarını yüksək keyfiyyətlə istehsal edib süfrənizə gətirdik. Rosko, dadını sınayan razı qalacaqsınız. Rosko, düzgün kalbasa. Budur qənayətçil Vestel qəhrəmanı. EcoWash. O, əllə yumaqla müqayisədə daha az su və elektrik enerjisi sərf edərək sizin vaxtınıza qənayət edir. Vestel. Dost texnologiya. Samsung'dan Uduş kampaniyası. İstədiyin Samsung telefonu al və 555 Uduş kampaniyasına sən də qoşul. Hər gün 500 manat qazanacaq 5 nəfərdən biri ol. Üstəlik, Azercell-dən simsim nömrə və 24 min kontur hədiyə sənin olsun. Arzularına Samsung'la çat. Qaynanam bir də görürüm, gecənin birində gəlib ki, qaynımın ev bizimdir. Apar uşaqlarını hökumətə ver. Xanımın orada yaşayış hüququ tanınmalı idi. Övladın öz atasına bu münasibəti, bu dəhşətdir. Qızım, qız deyir, arvad deyir, hamısı. Abi, arvadlıq yoxdur. Orada kişilik yoxdur. Bugün evlatlarımıza ar olsun ki, ən pis valideynə, yəni pis kimi baxırsa, o valide evlatlara ar olsun, mən deyirəm. Mən belə düşünürəm ki, nazik duyğulardan məhrumdur o qadın. Mən kişiyi də öyrənmədim. Mən də vurub öldürərəm. Siyavuş başqa bir qadınla görüşürdü o val. Mənə apağı onda qoydular dəlixanaya. Mən də hər hazırda bir balaca yerdə kvartraş qalıram. Siz deyirsiniz ki, sizin qadınınız... Başqa kişilərlə. Başqa kişilərlə. Bir dəqiqə xahiş edirəm, bir dəqiqə. Bu vaxtınızda başqa kişilər gəlir evə, düzdür? Bəli. Əgər xanım belə pis idisə, doğru. Siz necə o uşaqları qoya bildiniz o xanımda? Mən arvadlara heç birinə inanmıram. Allah bilir. Bu balaca körpə evsizdir bu dəqiqə. Ay nənə, hansı söz sən tapa bilərsən ki, xəstə evladını, invalid evladını bayra atırsan? Əgər sənin də hər hansı bir problemin varsa, buyur gəl, dərdini bizə danış. Çünki sən tək deyilsən. Uşaqən oynardı biz bir baxçada, əslə yorulurdu salmazı yara. Dolaşım yarlaşım çəmənliklərdi, həvəsi topladı bəl çiçəkləri. Dolanla günə çıxardı çölə, həm sən həm də mən qonuşurduz. Dolanla günə çıxardı çölə, həm sən həm də mən qonuşurduz. Təşəkkürlər, reklam bitdi və biz davam edirik. Hal-hazırda istərdim ki, bizim sponsorlara danışam. İlk öncə verilişin baş sponsoru Krem 21. 2007-ci ildən Azərbaycana və Xeyrola proqramına təşrif buyurub. Çox gözəl məhsulları var. Duş gel, duş krem. Eyni zamanda deməli sabun var. Aloe ekstraktlı tərkibi də 80% kremdən ibarətdir. Və bu məhsullar təkcə xanımlar üçün yox, eyni zamanda bəylərimiz üçün və 3 yaşından yuxarı uşaqlarımız üçün də nəzərdə tutulub. Burada gələn qonaqlarımız üçün də hədiyyələr var. Və istərdim ki, Krem 21-də olan yeni məlumatı bir daha söyləyəm. Duş geli normal dəri üçündür. Tərkibində B5 vitamini var ki, bu da dəriyə təravət bəxş edir. Bədən südü quru dəri üçündür. Tərkibində Y vitamini və badam yağı var ki, bu da dəridə parlaq görüntü yaradır. Və eyni zamanda Fransada istehsal olunan və çok güzel qablaşdırılan, bax, Krem 21-dən belə bir ətir də var ki, üzərinizdə gəzdirilməsi çok asandır. İstədiyiniz vaxtı fıs-fıs edirsiniz və ətrafa xoş bir əhval-ruhiyyə yayırsınız. Təşəkkürlər bizim dəyərli baş sponsorumuza. Bu məhsulları əldə etmək istəyənlər 050-225-43-43-ə və 050-255-35-00-a zəng etsinə. Krem 21, nəinki məmləkətdə, dünyada nömrə 1 Krem 21. Təşəkkürlərimizi bildiririk Krem 21-ə, minnətdarıq və bizim gözəllik sponsorumuz olan Cosmal Cosmetics-dən 10 növdə Soft Wave şampunları sizlərə təqdim olunur. Bu şampunlar hər növ saçlar üçün nəzərdə tutulub. Kəpəkli, kəpəksiz, qıvrım, dolaşıq, yağlı, yağsız saçlar üçün rənglənmiş, rənglənməmiş və eyni zamanda
3 növdə meyvə tərkibli körpələr üçün şampunlar da var ki, bunlar istifadə etdikdə körpələrin gözləri yandırmayacaq. Təşəkkürlər Softway-də və eyni zamanda Cosmal Cosmetics-dən satiniyyət saça qolluq vasitələrini sizlərə təqdim edirik. Bu məhsullar çox yüksək səviyyədə hazırlanıb. Duş gel, duş krem, duş gel deyirəm, üzr istəyirəm, saç üçün krem, saç üçün muz, sonra burada laklarımız var. Bunları istifadə etdikdə saçlarımızı heç bir zaman ağırlaşdırmır, yapışqanlıq yaratmır. İstənilən havada bunu istifadə edib bayra çıxa bilərsiniz. İstər yağış yağsın, istər külək olsun, saçınızın düzəmi heç vaxt dağılmayacaq. Saçınız da diqqət mərkəzində olmaq istəyirsinizsə, satiniyyət saça qulluq vasitələrinə mütləq istifadə edin. Və bizim yeni sponsorumuz olan 555 Uduş kampaniyasına dərin təşəkkürlərimizi bildiririk. 25 martdan başlayan 10 iyuna qədər davam edəcək 555 Uduş kampaniyası sizi bu ildə də sevindirməkdə davam edir. İstədiyiniz Samsung telefonunu, istədiyiniz dükandan, istədiyiniz qiymətə alırsınız. Hər gün 500 manat qazanacaq 5 nəfərdən biri ola bilərsiniz. Üstəlik Azərseldən simsim nömrə və 24.000 kontr. Bu kampaniya deyil, bu böyük bir inqilabdır. Alqışlar bizim dəyərli sponsorlarımıza, dərin təşəkkürlərimizi bildiririk. Geyimimizə gələndə öz cibimizdən geyinmişik. Təşəkkürlər. Və davam edirik, davam edirik. Verilişin vaxtına çox az qalıb. İstərdim ki, hər kəs öz fikrini qısa şəkildə yəni, bildirsin. İlk öncə belə bir sual verəcəyəm. Bugün bizim hər birimizi maraqlandıran nəşriyyatı barədə, uşaq ədəbiyyatının nəşriyyatı barədə danışmaq istərdik. Buyurun, qısa konkret rica edirəm və mən də bunları bir-bir göstərəcəm. İlk öncə mən bayaqları xanımın sözünə uyğun demək istəyirəm ki, bizim nağıllarımıza toxundu bayaqları. Yəni bizim o milli nağıllarımız bizim milli mənəvi dəyərlərimizdir. Əgər biz milli nağıllarımızı bilmiriksə özümüzün, bu bizim necə demək, öz faciəmizdir. Mən belə fikirləşirəm ki, tutaq ki, biz keçən illəri uşaq ili idi. Biz belə bir silsilə tədbirlər elədik. Gəlin milli nağıllarımızı yaşadaq. Yəni bunu təkcə yəni oxumaqla, mütaliə eləməklə yox, həmçinin öz əl işləri ilə də uşaqlar bu belə tədbirlərdə iştirak elədilər. Elə oldu ki, bizim nağıllarımızın adlarını elə uşaqlar vardı bilmirdilər. Onlar məsəl üçün Zoluşka, Hörümçək adam, cürə-bəcürə də bu müasir nağılları, Mickey Mouse-du, falan Tommy Jerry-di. Yəni onları tanıyırdılar. Öz milli nağıllarımızı isə onlar bilmirdilər. Sadəcə ola bilər ki, evdə məsəl üçün nənələri Əmcırtdanı Şəngül, Şüngül, Məngülü bilirdilər. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, yəni artıq bayaqları qayıdıram həmən söhbətə ki, bizim valideynlərimiz yəni o demək deyir ki, 2 yaşında uşağa o canavarın o keçin yeməsindən danışırsan. Ona 5 yaşında uşağa danışmaq olar. Hansı ki, uşaq onu artıq dərk eləyir. O bilir ki, bu nağıldır, filandır. Yəni onlar bizim nağıllarımızı tanımalıdırlar uşaqlar. Elə bir xalq, elə bir millət yoxdur ki, onun milli nağılı olmasın. O öz milli nağıllarını bilməsin. Rafiq müəllim də iştirak elədi. Biz 9 dekabrda belə bir tədbir keçirdi. Yəni bütün Azərbaycanda yerləşən səfirliklərin özlərinin uşaq ədəbiyyatının sərgisini. Təsəvvür edin 20 dövlət bizim o sərgidə iştirak elədi. Hətta mən deyər İtaliya səfiri Maria Baldi özünün öz uşaqlıq kitablarını bu hara gedirsə özü ilə daşıyır bu insan. Özünün öz uşaqlıq kitablarını gətirib kitabxanaya hədiyyə elədi ki, o sərgidə o bizə gələn uşaqların yəni daha maraqlı olsun. Bəli, İnanırsınız bəli. Ki, o deməli bunlarda uşaq ədəbiyyatına, uşaq kitabına o qədər böyük maraq var ki, hətta onlar özləri ilə bunu hansı dövlətdə səfir olurlarsa gəzdirirlər. Bu tərbiyədən yəni, irəli gəlir. Yəni bütün bunlar ondan irəli gəlir ki, müasir dövrdə uşaq ədəbiyyatına maraq həm də uşaq ədəbiyyatının tərtibatından aslında. Yəni bizim indiki uşaqlarımızın hissiyatlı, musiqili kitablara daha çox ehtiyacı var. Bu yaxınlarda mən Nil mağazasında oldum. Yəni sərgi ilə bağlı orada bəzi aksesuarlar almaq üçün. Orada gördüm ki, bizim valideynlərimiz uşaqlar üçün kitabları alırlar, türk kitablarıdır. Yanında yəni düymələr var. O düymələri basanda quşların, heyvanların səsləri orada səslənir. Kitab çox baha idi, 15 manat idi, amma onu alırdılar. Maraq göstərir. Deməli, uşaqların marağı buna var. Deməli, belə kitablar balaca yaşlı uşaqlar üçün, 2-3 yaşında uşaqlar üçün belə kitablar buraxılmalıdır. Yəni hissiyatlı kitablardır, musiqili kitablardır. Sonra şirma formasında kitablardır. Aynes Press nəşriyyat evinin buraxdığı şirma kitablar var. Bizim yəni Şəngül, Şüngül, Məngül nağılı da var idi. Amma ki,
oradakı o şəkillər götürüb internetdən, yəni onlar sırf rəssam işləmir o şəkilləri. Aha. O internetdən götürür, yəni o kitabın keyfiyyətini aşağı salır. Sonra bir müddət uşaqlar o kitabı oxuyandan sonra tamam o necə deyim yararsız hala düşür. Ona görə də kitabın tərtibatına daha çox fikir verir. Mən sizinlə tamamilə razıyam. Yəni belə bir söz də var da, bilmək azdır, onu düzgün təqdim etmək də lazımdır ki, qarşı tərəf onu düzgün qəbul etsin. Yəni bundan da çox şey asılıdır. Təqdimatdan çox şey asılıdır. Yəni sırf ancaq reklam xatirinə yox, yaxşı mənada, sözün əsl mənasında təqdim eləmək bacarığı olmalıdır ki, uşaqda o maraq oyansın. Bu tərtibatdan tutmuş, nəşriyyatdan tutmuş, kitabın içərisində olan hər bir yazıya qədər vacib olan bir amildir. Mən bilirəm, bu işdə kömək lazımdır, mütləq kömək lazımdır, bir dəstək lazımdır sizə də. Çünki bu bir insanın əməyi nəticəsində irəli gələ bilməz. Buna dəstək lazımdır, kömək lazımdır. Mən sizin hər birinizə dərin təşəkkür edirəm, bilirəm. Bizim vaxtımız artıq azalır, çox azalıb. Və mən bir yalnız bir şeir istəyərdim. Sonda uşaqla bağlı bayaq Sevinç xanım da dedi, belə bir şey var, siz də dediniz Lətfə xanım, amma indi görüm hansınız şeir söyləyəcəksiniz? Mən bir şey deyim. Qısa bir şəkildə xahiş edirəm. Şeir deyəcəm, uşaq şeiri haqqında bir siz nə deyəcəksiniz? Biz uşağı məcbur edirik ki, immini şeir əzbərlənməlidir. Amma şeir həm də təəssüratdır, biz bunu unuduruq. Yox, təbii ki. Şeir təkcə əzbərləmək üçün deyil, ona görə, yəni mənim şeirlərim təkcə. Buyurun, xahiş edirəm, şeiri oxuyaq, çünki vaxtımız azalır. Vaxtımız çox azalır. Mən oyuncaq olsam. Aha. Cücəm filmdən böyük, meymunumsa cücədən, dovşan da meymunumdan, mən böyüyəm hamıdan. Mənim oyuncağımı düzətsəydilər əgər, böyük olardım görən televizordakı fildən, şirik oyuncaq olub, o boyda div ovcumun içindəcə oturub. Yox, mən oyuncaq olsam, tez-tez gülməyim tutar. Ay aman, olarmı tərpənmədən mən bir yerdə oturam? Gözəl, super! Birinə mən deyim, Azər müəllim, mən çoxdan yazdığım bir şeydir. Siz gəlin bura xahiş edin, gəlin bura və burada deyin ki, biz vaxtımız qırmızı. İkinci bəndən deyirəm, bilsəydim zamanın budur laylası, ana qucağından düşməzdim yerə, uşaqlıq illərin, nağıl dünyasın, dəyişməzdin, dəyişmədin bu zamanəyə. Təşəkkür. Və arzum odur ki, həmişə uşaqlıq illərimiz... Uşaqlığımızı itirməyək. Mənalı keçsin. Bəli, uşaqlığımızı itirməyək. Təşəkkürlərimizi bildiririk bütün qonaqlarımıza. Əfsus olsun ki, bizim vaxtımız sıxdığından mən keçid alıram mahnıyam. Buyurun.